mitinqi ilə bağlı. Əli bəy, Milli Şura mitinqi nə vaxta təyin eləyib, nəyə görə mitinq eləmək qərarına gəlmisiniz və mitinqin əsas tələbləri nə olacaq? Əvvəla, hörmətli tamaşaçılarımıza məlumat verim ki, artıq bir müddətdir ki, həm Xalq Cəbhəsində, həm Milli Şurada müzakirələr gedirdi. Bu həftə həm Xalq Cəbhəsinin rəyasət heyətinin, həm Milli Şura Koordinasiya Mərkəzinin müzakirələri keçirilib və demək olar ki, konsensusla, xamılıqla razılaşaraq mitinglərə başlamaq qərarını vermişik və artıq bugün biz mitinglə bağlı müraciətimizi Bakı Şəhər İcra Hakimiyyətinə təqdim etmişik. Ona görə də biz açığı həmin o müraciət təqdim olunmayana qədər elan etməmişdik və məhz indi biz bu qərarımızı elan edirik. 28 sentyabr Şənbə günü Milli Şura miting təyin edir. Mitingimiz olduqca mühüm tələblərindən keçiriləcək və biz mitingin keçirilməsi ilə bağlı qərarımızı verən zaman nəzərə almışıq ki, hal-hazırda elə proseslər, elə hadisələr var ki, bizim miting keçirməyimizi zəruri eləyir və biz bu mitingi keçirməliyik. Bununla bağlı xalqımızın sosial sifarişini biz hər gün hiss eləyirik və xalqımızın sosial sifarişinə uyğun olaraq bu qərarı vermişik. Qənimət bəy, mən mitingin tələblərini də demək istəyirəm. Demək, bizim mitingimizin əsas tələbləri nədənərdən ibarətdir? Əvvəla, Azərbaycan seçki ərəfəsindədir. Hələ növbədən kənar seçkiləri kənara qoysaq, cəmi bir il, iki aydan sonra Azərbaycanda parlament seçkiləri keçirilməlidir. Amma ölkədə heç bir seçki şəraiti yoxdur. Biz ona görə də seçki islahatı tələb etmək üçün mitinglərə başlamaq niyyətindəyik. Amma son zaman biz sizin də efirinizdə çox müzakirə etmişik bu məsələni ki, əslində ölkədə elə bir vəziyyət var ki, növbədən kənar prezident və parlament seçkiləri nəinki istisna olunmur, xeyli dərəcədə gözlənilir. Əgər ölkədə hakimiyyət dəyişikliyi ilə bağlı məsələlər varsa gündəmdə, əgər ölkədə növbədən kənar prezident və parlament seçkilərinin keçirilməsi müzakirə mövzusudursa, necə ola bilər ki, ölkədə seçki islahatı uğrunda bir mübarizə getməsin və biz oturub gözləyək ki, hakimiyyət növbəti dəfə qəsb edilsin. Biz buna dözə bilərikmi? Biz buna yol verə bilərikmi? Ona görə də bax, birinci məsələ bundan ibarətdir ki, biz ölkədə normal seçki islahatı üçün meydanlara çıxmalıyıq. Növbəti məsələ, bizim etirazımızı şərtləndirən məsələ Qarabağın taleyi ilə bağlı məsələdir. Niyə görə indi bu məsələ aktuallaşıb? Əslində, Qarabağla bağlı 24 ildən artıqdır atəşkəsi, heç bir torpaqların azad olunmağından söhbət getmir, hökumətin heç bir ağlabatan təşəbbüsü yoxdur. Amma niyə biz indi bu məsələni daha da aktual sayırıq? Çünki Ermənistanda hakimiyyət dəyişikliyindən sonra Ermənistanın yeni demokratik hakimiyyətinin mövqeyi Qarabağ məsələsində aqressivləşib, dünyadan aldığı dəstək artıb və dünyadakı demokratik imicinə söykənərək Paşinyan hakimiyyəti plankanı qaldırır, bizdən tələblərini artırır, bizə qarşı aqressiya güclənir. Artıq nəinki Qarabağ, ətraf bölgələrin bütövlükdə məskunlaşması prosesi aparılır. Orada istirahət mərkəzləri yaradırlar, məktəblər açırlar, binalar tikirlər, üçüncü yolu çəkirlər. Ermənistanın başnaziri utanmadan gəlib Qarabağda bəyan edir ki, Qarabağ artır Ermənistandır. Ondan sonra onu müdafiə naziri də təsdiq edir. Qarabağı danışıqların subyekti kimi təqdim eləmək istəyirlər. Yəni, günü-gündən mövqeyləri sərtləşdirirlər. Azərbaycan tərəfindən isə hakimiyyət bütün bunların hamısına kar və kordur. Cavab yoxdur. Heç bir yüksək səviyyəli cavab yoxdur. Digər tərəfdən, düşmən tərəfdən ölkənin başçısı danışır. Bizim tərəfimizdən Xarici İşlər Nazirliyinin heç kimi tanımadığı bir idarə rəisi danışır. Lap belə çox həddindən artıq böyük hadisə olanda yenə də prezident aparatının xalq tərəfindən, nəinki dünya, xalq tərəfindən tanınmayan bir şöbə müdür danışır. Haradadır bizim ölkənin dövlət başçısı? Niyə bu barədə dövlət başçısı, yaxud birinci vitse-prezident, yaxud başnazir, niyə danışmırlar bu barədə? Bu ölkəyə rəhbərlik edən adamları maraqlandırmırmı Qarabağın taleyi? Və belə bir vəziyyətdə biz xalqımızı həm də Qarabağa azadlıq şüarı ilə səfərbər eləmək istəyirik. Bizim ölkənin son indi hüquq müdafiəçilərinin açıqladığı son siyahıdan 119 nəfər
siyasi məhbusdan söhbət gedir. Bəlkə də ya artıqdır, bəlkə də 130 nəfərdir. 120-130 nəfər siyasi məhbusdan söhbət gedir. Neçə ildir bu vəziyyət davam edir? Bəli, bizim bircə səylərimizlə həm də 19 yanvar mitinginin təsiri ilə bu ilin martında 52 nəfər azad olunub. Amma proses dayanmayıb ki. Siyasi məhbuslara azadlıq tələb eləmək bizim əsas tələbimizdir. Biz buna görə meydanlara çıxacağıq. Biz uşaq pulu tələbi ilə çıxırıq meydanlara. Əziz həmvətənlər, uşaq pulu həddindən artıq vacib və təkcə bugün körpəsi olan valideynlərin qayğısı deyil, millətin qayğısı. Bu bir demoqrafik problemdir. Mən bu barədə bir dəfə ətraflı danışmışdım. Bizim millətimizin yadında qalıb ki, bizdə güya Azərbaycanda ailələr çox uşaqlıdır. O keçmişdə qalıb. İndi Azərbaycan ailələrinin 80%-ində uşaq yoxdur, bir uşaq var və ya iki uşaq var. Bu da təqribən ailələrlə bağlı Avropa standartıdır. Yəni, bizim artıq ailələrimizin 80%-ində üçüncü, dördüncü uşaq yoxdur. Baxın, özümüzdə müharibə vəziyyətindəyik. Və olan uşaqlar düzgün böyüdülmür. Onlar normal qidalandırılmır, onlar normal təhsil görmür, normal müalicə olunmurlar. Və Azərbaycan hökuməti utanmadan Azərbaycanın körpələrinin pulunu basıb bir. Hər şeyə pul tapırlar, Avropa oyunlarına 8 milyard xərcləyə bilirlər. İlbəil o mənasız Formula 1 yarışlarına ilbəil 300 milyonları xərcləyə bilirlər. Dünyanın hər yerinə milyardları səfərləyə bilirlər. Sibirdə müflis olmuş Rusiya zavodunu diriltməkdən ötürü 3 milyard dolları, 5 milyard manatı xərcləyə bilirlər. Amma bizim körpələrimizə uşaq pulu yoxdur. Əli Əhmədov hökumətin rəhbərlərindən biri, baş nazirin və yapıda İlham Əliyevin müavini çıxır, deyir ki, adamlar ələbaxımlığına öyrənə bilər. Deməli, sizin nazirlər korrupsiyaya öyrənər, heç nə olmaz. Sizin vəzifəli şəxslər cəzasızlığına öyrənər, heç nə olmaz. Sizin məmur övladları harınlığa, azğınlığa öyrənər, heç nə olmaz. Siz hamınız vəzifədə sizin isə varlı olmağa öyrənə bilərsiniz, heç nə olmaz. Bircə bu sadə azərbaycanlı 160 manat, 180 manat uşaq pulu alsa, o ələ baxım olar, o pis həyata öyrənər, eləmi? Bunu necə demək olar axı? Və bunu deyib, necə millətin qabağına çıxıb ondan səs istəmək olar axı? Ona görə də hesab edirəm ki, baxın, hökumətin azərbaycanlı uşaqlara uşaq pulu verilməyəcək. Çünki onlara uşaq pulu verilməsi ailələri ələ baxım eləyər, fikrinə etiraz eləyən adamların hamısını mitingə çağıracaq. Onların mitingidir bu. Bizim gələcək nəsillərin mitingidir bu. Bizim tələblərimizin sırasında tibbi sığortanın təcili tətbiqi var. Bilirəm ki, hökumət bu barədə çoxdan da danışır. Vəd ediblər ki, əslində, xalqın qarşısında İlham Əliyevin vədi var. Mən bunu ilin başa çatmağına bir neçə ay qalmış xatırlatmalıyam. Gələn ildən tibbi sığorta tətbiq olunmalıdır. Amma bizdə məlumatlar var ki, həmin tibbi sığortanın tətbiqindən qaçmaq istəyirlər. Azərbaycan xalqının aktivliyini aşağı düşdüyünü güman eləyirlər və ona görə də tibbi sığortanın tətbiqindən qaçmaq istəyirlər. Ona görə də bizim növbəti tələbimiz tibbi sığortanın tətbiqinin dərhal başlanmasından ibarətdir. Çünki Azərbaycan hökuməti xalqı aldatmaqda artıq peşəkar olub. Baxın, 2011-ci ildə Ərəb baharı zamanı biz 2 aprel mitingi təyin etmişdik şəhərin mərkəzində. Yəqin bizə baxan adamların arasında həmin o mitinglərdə iştirak edən adamlar var idi. O zaman hökumət qorxuya düşmüşdü. O zaman o bir neçə aylıq korrupsiya, rüşvət fəhrizi saxladılar. Yadınıza düşdümü? Bax, həmin vaxtdan gedir söhbət. 8 il bundan qabaq. O zaman İlham Əliyev tapşırıq vermişdi ki, sənədsiz el arasında o kupçasız deyilən evlərin sənədləri verilsin. Aradan neçə il keçib? 8 il. 8 ildir deməli, cəmaatı bax-bax belə-belə-belə oynadırlar, ələ salırlar. Bir neçə ildən bir yada salırlar İlham Əliyevin tapşırığını, hələ minnət qoyurlar və xeyli bundan öz aləmlərində PR aparırlar ki, İlham Əliyev belə bir tapşırıq verib. O necə dövlət başçısıdır ki, 8 il ərzində onun tapşırığı yerinə yetirilmir? Necə dövlət başçısıdır? Ya yerində deyil, ya da özü qurub bu oyunu. Amma mən əminəm ki, yerində onsuz da deyil, amma bu işi də özü qurub. Özü qurub bunu. Deməli, istəmirlər insanların oturduqları, yaşadıqları evin sənədi olsun. Bu da onlara təzyiq kimi istifadə edirlər. Və bu neçə illərdə vəziyyət gərginləşən kimi, bax, bu ilin yazında sizin miting ovqatınız artmışdı, yenə də yada düşdü. Sərəncam da verildi artıq bu dəfə.
Yeni tikililərin sənədləşdirilməsi, bütün əvvəlki sənədsiz evlərin sənədləşdirilməsi, komissiyanın yaradılması, bir balaca bizim mübarizə ovqatımız aşağı indi, yaddan çıxartdılar. Bax, indi əziz həmvətənlər, həm o məsələni tələb edirik, həm də yada salırıq ki, bu tibbi sığortanın taleyi də həmin cür ola bilər. Ona görə də hökumətin vədi olmasına baxmayaraq ki, onsuz da cümləyə gələn ildən tibbi sığorta olacaq, amma bizdə konkret məlumatlar var ki, hökumət tibbi sığortanın, məcburi tibbi sığortanın tətbiqini ləngitmək istəyir. Ona görə biz bunu tələb edəcəyik ki, insanlarımız dərmansızlıqdan, müalicəsizlikdən ölməsinlər. Ölüm Azərbaycanda bu qədər cavanlaşmamalıdır. İnsanlarımız bu qədər taleyin ümidinə buraxılmamalıdır. Bütün başqa sosial tələblərimizin də hamısı mitinglərdə səsləndiriləcək. O cümlədən qarşıdan qış gəlir, hər bir kasıb vətəndaşımızı bizim elektrik enerjisinin qazın limitini narahat edir. Əziz həmvətənlər, bu sosial tələblər nəyə görə indi irəli sürülür? Biz əslində əsas məqsədimiz ölkədə siyasi dəyişikliklərdir. Mən bunu açıq ifadə edeyim. İlk növbədə siyasi dəyişikliklərdir və seçki islahatı bu siyasi dəyişikliklərin açarıdır. Amma bu sosial tələblər də ona görə aktual oldu ki, bugün milyonlarla insan bu şərtlərlə yaşaya bilmir. Biz bu hökumətə vaxtaşırı bu sosial tələbləri səsləndirməliyik. Çünki bunlar məsuliyyət hiss etmirlər. Bugün növbəti bir beynəlxalq reyting açıqlanıb. Biznes deməli iş azadlığına görə. Gürcüstan 11-ci yerdə, Ermənistan 27-ci yerdə, Azərbaycan bəs harda 116-cı yerdə. Görürsünüz Azərbaycanı hansı günə qoyublar. Başqa bir rəqəmə baxaq. Bugün yenə açıqlayıblar. 20-ci ilin, 2020-ci ilin büdcə parametrlərini açıqlayıblar. Təsəvvür eləyin, neft fondundan ayırmalar ildən ilə artıb. Birbaşa neft fondundan gələn ilki büdcəyə gələcək vəsait bütün büdcənin yarıya qədəridir. 11,7 milyard birbaşa neft fondundan gələcək. Həmin o neft şirkətlərinin vergiləri ilə birlikdə 14 milyard tərtəmiz neft bulur. Büdcənin içində oturacaq 24 milyardın 14 milyardı. Qalan o 10 milyardın da yenə də yarıya qədəri dolayısıyla neftdən gələn pullardır. Hani bu şaxələndirmə? Nə qədər danışır İlham Əliyev iqtisadiyyatın şaxələndirilməsindən, yer neft sektorunun inkişafından? Niyə bu ölkə neft qurtarır, amma bu ölkənin neftdən asıllığı qurtarmır? Bu ölkəyə sərmayə gəlmir, bu ölkədə iqtisadiyyat yoxdur, sosial həyat isə ölüb. Ona görə də bizim sosial tələblərimiz aktualdır. Biz seçki islahatını, Qarabağı, siyasi məhbuslara azadlığı tələb elədiyimiz kimi eyni qətiyyətlə övladlarımıza uşaq pulu da tələb eləməliyik. Biz eyni qətiyyətlə Azərbaycanda maaşların, pensiyaların adekvat olaraq artırılmasını tələb eləməliyik. Biz eyni qətiyyətlə Azərbaycan vətəndaşlarına satılan həmin o elektrik enerjisinin, qazın qiymətlərindəki artımı maskalamaqdan ötürü tətbiq olunan o limitlərin ləğv olunmasını biz tələb etməliyik. Həmin o sənədsiz evlərin sənədlərinin verilməsini tələb etməliyik. Və nəhayət milyonların həyatını xilas eləyəcək məcburi tibbi sığortanın tətbiqinin sürətlənməsini tələb etməliyik. Bu məqsədlə mitingi təyin etmişik. Əli bəy, mitingin günü bəlli oldu, ayın deməli 28-i, sentyabrın 28-i, amma çox əsas məsələlərdən biri də yer məsələsidir, çünki məhsul stadionun bildiyim qədər təmirə saxlayıblar, yoxsa sökürlər, nəsə, harb olacaq miting? Ha, deməli, Qənimət bəy, biz mitingin keçirilməsi ilə bağlı 3 yer təklif edirik hökumətə. Yaxşı, normal və miting üçün yararlı yerlərdir. İlk növbədə biz 28 may metrosunun qarşısındakı meydan, Cabbarlı abidəsinin yanında, indi hal-hazırda dayanacaq kimi istifadə olunan böyük bir meydan var. Şəhərin mərkəzində, metronun çıxışında heç kimə mani olmayan, heç bir yolun bağlanması tələb olunmayan böyük bir meydandır. Əsl miting üçün uyğun bir yerdir. Biz o yeri icra hakimiyyətinə təklif etmişik. İkinci, biz təklif etmişik Tofiq Bəhramov adına stadionun girişində böyük bir meydan var. Orada da deməli, heç kimə mani olmadan, zaten ora hər dəfə futbola 30-40 min adam gəlir. O insanlar oradan keçirlər, görürlər ki, orada böyük bir ərazi var. Mitinglər üçün son dərəcə uyğun bir yerdir. Biz o yeri istəmişik. Və nəhayət, Nərmanov parkının qarşısındakı meydan. Orada da adam çox olsa, uzaqbaşı o prospekt də tutular. Bu Saxarov prospektində necə keçirilir mitinglər? Çox böyük, enli bir prospektdir. Parkın qabağında da böyük bir meydan var.
biz oranda təklif edəmişik. Amma bununla bərabər biz Bakı şəhəri icra hakimiyyəti ilə danışmağa da hazır olduğumuzu bəyan edəmişik. Konkret olaraq Milli Şura Miting Komitəsinin üzvlərinə səlahiyyət vermişik ki, Bakı şəhər icra hakimiyyəti ilə yerlə bağlı danışıqlar apardım. Biz şəhərin içində, şəhərdən kənara çıxmaq fikrimiz yoxdur. Mütləq miting haqqımıza qovuşmaq niyyətindəyik. Biz qarşıdakı günlərdə mitingin keçirilməsini özümüz 2 həftə sonraya təyin etmişik. Bugün ayın 14-üdür. Olacaq miting deməli, bugün 13-üdür hələ, demək ki, olacaq 28-də. Düz 15 gün var. Bu 15 günün ərzində bizim miting komitəsinin səlahiyyəti var. Onlar rəsmən müraciət edəcəklər. Bakı şəhər icra hakimiyyəti ilə bu yerlərlə bağlı danışıqlar aparılacaq. Bu yerlərin hamısı normal yerlərdir. 28 mayda biz vaxtilə miting etmişik. Gənclik tamamilə uyğun bir yerdir. Nərmanovda da vaxtilə miting etmişik. Vaxtilə Füzuli meydanında da mitinglər olub, Səməd Vurğun parkında da mitinglər olub. Əzizbəyov dairəsində də mitinglər olub. Qələbə kino teatrının qarşısına biz miting eləyəndə bütün Mətbuat prospekti və Zərdabi bağlanıb. İndi biz demək olar ki, heç bir prospektin bağlanmadan normal bir yerlər təklif etmişik və bu yerlər əslində kompromis yerlərdir, Qənimət bəy. Başqa ölkələrlə müqayisədə baxanda, baxın, Ermənistanda, həmin bizi ilə düşmən ölkədə harada keçirilir mitinglər? Birbaşa onların bizim təbirimizcə azadlıq meydanında, Respublika meydanında, xalq hərəkatının vaxtı ilə keçirildiyi həmin meydanda. Gürcüstanda harada keçirilir? Birbaşa parlamentin qarşısında. Rusiyada harada keçirilir? Kremlin yaxınlığında. İndi bizim də haqqımızdır əslində azadlıq meydanında miting eləmək. Bizim də haqqımızdır parlamentin qarşısında miting eləmək. Bizim də haqqımızdır prezident aparatının qarşısında miting eləmək. Amma biz hələ də kompromis edirik. Hələ də dediyim kimi kompromislə və dinc yolla getməkdə israr göstəririk. Amma Azərbaycan hakimiyyəti də bilməlidir ki, hər şeyə yox deməklə əbədiyən getmək mümkün olmayacaq. Artıq onun qarşısında təkcə təşkilatlanmış müxalifət deyil. Onun qarşısında böyük bir xalq var. Dəyişiklik istəyən bir xalq var. Ona görə də Azərbaycan hakimiyyəti ciddi şəkildə düşünməli və çıxış yolları axtarıb tapmalı. Bizim miting komitəsi ilə razılığa gələrək bu meydanların birində mitingin keçirilməsinə razılıq verməlidir. Əlbəttə, bir də mitingə gələcək kontingent mənim üçün maraqlıdır və güman edirəm elə hamı üçün maraqlıdır. Həm də yeri gəlmişkən indi mənim vermək istədiyim bu sual yəqin sizə bir əlavə müraciət imkanı da yaradır. Nə ilə bağlıdır bu sual? Yəni daha çox kimləri görmək istəyirsiniz və proqnozlaşdırırsınız gələcəklər? Daha çox kimlər maraqlı olmalıdır yəni bu mitingdə? Tərəfdarlarınız necə kömək edə bilər bu mitingin təşkilat işlərinə? Əvvəla, ilk növbədə mitinglə bağlı informasiyanı yaymaqla tərəfdarlarımız kömək edə bilər. Bu videonu və ümumiyyətlə bu mitingə hazırlıq xarakteri daşıyacaq. Bizim qarşıdakı 14 gün ərzində çoxsaylı müraciətlərimiz olacaq. Mənim başqa həmkarlarımın müraciətləri olacaq. Bu məlumatları maksimum geniş yaymağa kömək edin. Əziz həmvətənlər, bax bu birinci, heç bir xüsusi əziyyət tələb etmədən, xərc tələb etmədən sizin görə biləcəyiniz bir köməklikdir ki, siz miting çağırışlarının 100 minlərə yox, artıq milyonlara çatmağına kömək edəsiniz. Bu barədə müxtəlif obyektiv səbəblərdən məlumatı olmayan insanları məlumatlandırasınız. Cəmiyyətin içindən mitingə dəstəyin açıq ifadə olunmasını ortaya qoyasınız. Məsələn, konkret olaraq mitingə həsr olunmuş bu və bu qəbildən olan videoları tərəddüd eləmədən bəyənəsiniz, hökumətdə bu jesti eləyəsiniz ki, cəmiyyətin içindən birbaşa bu mitinglərə yüksək dəstək var. Bax, bu özü bizə bir mənəvi bir dayaq olacaq. İkincisi, təşkilatlanmaq və mitingə konkret hazırlaşmaq. Olduğunuz çevrələrdə mitingə gəlmək üçün sizin xalq cəbhəsi üzvü olmanız, başqa müxalifət partiyası üzvü olmanız lazım deyil. Bu millətin mitingidir. Siz əgər narazısınızsa, mənim biraz əvvəl danışdığım həmin o tələblərlə həmrəysizsə, miting sizin mitinginizdir. Bu partiya çərçivəsində, heç Milli Şura çərçivəsində olacaq miting deyil, ümumxalq mitingidir. Ölkədə dəyişiklik, azadlıq, istefa tələb edən hər kəsin mitingidir. Ona görə də tərəddüd eləmədən ətrafınızı səfərbər edin. Xüsusilə Azərbaycandan kənarda yaşayan,
Rusiyada, Ukraynada, Qazaxıstanda, başqa ölkələrdə yaşayan, vətən həsrəti ilə alışıb yana, ölkəsinin xilasına kömək eləmək istəyən insanlar, hansılar ki, birbaşa iştirak edə bilmirlər. Burada əlaqəli olduğunuz adamları səfərbər eləyin, onları mitinglərə hazırlayın. Hər biriniz, hər biriniz, bu günlər indi mən baxıram, biz indi YouTube, Facebook bir yerdə, deməli, haradasa 8 minə yaxın adam izləyir. Bu qədər insan, əgər bunun laf bir 6-7 mini təşkilatçı kimi özünü görsə və bütün ətrafınızla bu söhbətləri aparsaz ki, nəhayət biz də Ermənistanla, Gürcüstanla, Ukraynadan, başqa xalqlardan geri qalmalı deyilik. Biz də meydanlara sahiblənməliyik, biz də dinc mübarizə ilə öz tələblərimizi hökumətə qəbul etdirməliyik. Onda bilin ki, Azərbaycanda çox gözəl dinc və kütləvi mitinglər keçirlər və ölkədə dəyişikliklər xeyli dərəcədə yaxınlaşar. Əziz həmvətənlər, mən mitinglərin tələblərini sizə sadaladım. Əgər siz Qarabağın taleyinə biganə deyilsizsə, hökumətin düşmənin qarşısında indiki suskun və məğlub, məyus bir mövqədə, dilsiz-ağızsız mövqədə qalmağından məmnun deyilsizsə, dövlətimizin daha təpərri, daha güclü olmağını istəyirsizsə, sizin yeriniz miting meydanıdır. Siz əgər ölkədə seçkin üstünün bərpasını istəyirsizsə, bu ölkədə hakimiyyətin dinc, demokratik, seçki vasitəsilə dəyişdirilməsi üçün seçki islahatlarını zəruri sayırsızsa, saxtakarlara yox demək istəyirsizsə, seçki məntəqələrindən tutmuş mərkəzi seçki komissiyalarına qədər bütün o saxtakarların hamısının yeni tərkimlə dəyişdirilməsini tələb eləmək istəyirsinizsə, meydan sizindir, siz bu mitinglərdə iştirak etməlisiniz. Siz əgər siyasi məhbusların, gənclərin, perspektivli, məsum gənclərin, Fuad Əhmədlidən, Orxan Baxışdan, Ziya Əsədliyə qədər, Qarabağ qazilərinin, Salih Rüstəmli, Babək Həsənov, Əfqan Muxtarlı, Asif Yusifli, dindarların, Abbas Hüseynin, Talib Ağırzadənin və bütövlükdə nahaqdan həbs olunmuş siyasi məhbusların azadlığa çıxmağını özünüz üçün vacib sayırsınızsa, onların taleyinə biganə deyilsinizsə, siz yenə də bu mitingə hazırlığa kömək etməlisiniz. Sizin yeriniz miting meydanlarıdır. Əgər siz millətin övladlarının qidasızlıqdan, təhsilsizlikdən, dərmansızlıqdan, tədricən addım-addım məhv edilməsindən narahatsınızsa, siz milyonlarla azərbaycanlı körpənin uşaq pulu almağını tələb eləmək üçün səsinizi qaldırmaq istəyirsinizsə, siz indi haqqında danışdığımız tibbi sığortanın tətbiqini sürətləndirmək istəyirsinizsə, siz yaşadığınız evlərin sənədləşdirilməsini sürətləndirmək istəyirsinizsə, siz indiki bahalaşmaya etirazınızı ifadə eləmək istəyirsinizsə, daha yüksək əmək haqqı, pensiya, müavinət və təqaüdə haqq etdiyinizi düşünürsünüzsə, sizin yeriniz miting meydanıdır. Ona görə də bu ümumxalq bir hərəkatıdır. Mən hamını miting meydanlarına dəvət eləyirəm və hesab eləyirəm ki, biz nəzərə almalıyıq ki, ölkəmizi dəyişmək üçün çox ciddi bir fürsət var qarşımızda. Biz bu fürsəti dəyərləndirməliyik və hamımız əlbir olaraq ölkəmizə dəyişiklikləri gətirmək üçün təşkilatlanmalıyıq, şəbəkələşməliyik, əl-ələ tutmalıyıq, daxilimizdə böyük bir milli birlik yaratmalıyıq. Bir ovuc konkret cinayət törətmiş insanlardan başqa hamısı həmrəy olmalıdır ki, bu ölkənin qapıları açılsın, bu ölkədə qanunun aliliyi təmin olunsun, bu ölkədə şah artıq qanun olmasın, qanunlar şah olsun. Bu ölkənin vətəndaşlarının etnik mənsubiyyətindən asılı olmayaraq, siyasi mənsubiyyətindən asılı olmayaraq, dini, cinsi, sosial mənsubiyyətindən asılı olmayaraq, hər birinin özünü reallaşdırmaq şansı olsun. Bax, bunu Azərbaycana gətirmək istəyirik. Bu sizin hərəkatınızdır, ümumxalq hərəkatıdır və hər birinizin burada yeri var.